Keçən videoda SMM haqqında danışmışdıq. Bu videoda isə SMMA, yəni Sosial Media Marketing Agentliyi haqqında danışacağıq. SMMA Sosial Media Marketing Agentliyi müştərilərin sosial media hesablarını idarə etmək, onlar üçün reklam kampaniyaları yaratmaq və onların brendlərini daha da genişləndirmək üçün qurulmuş bir agentlikdir. Təbii ki, bundan əvvəl biz SMM olaraq çalışmalıyıq ki, özümüzdə müəyyən qədər təcrübə toplayaq və həmin təcrübələrin sayəsində də agentlik yarada bilək. Ona görə də kanala təzəlikcə yüklədiyim bu videonu da izləməyi məsləhət görürəm. Burada addım-addım hər şeydən bəhs eləmişik. İndi isə gəlin addım-addım SMMA, yəni Sosial Media Marketing Agentliyi necə qurulur onlardan bəhs eləyək. Əvvəlcə təbii ki, bayaq qeyd elədiyim kimi SMM olaraq çalışıb bəzi təcrübələr və biliklər toplamaq lazımdır. Daha sonra isə artıq müştərilərimizi çoxaltdıqdan sonra özümüzə bir agentlik qura bilərik. Bunun üçün sadəcə bir ad və sosial media hesabları kifayət edir. Yəni sizin ayrıca bir ofis tutmanıza və yaxud şirkət qurmanıza ehtiyac yoxdur. Özünüzə uyğun bir ad tapdıqdan sonra, yəni bir marka adı yaratdıqdan sonra sosial media hesabları açın və artıq müştərilərinizi həmin hesablar üzərindən qəbul etməyə başlayın. Məsələn, bəzi freelancer işçilər tapa bilərsiniz və onları öz agentliyiniz daxilində işlədə bilərsiniz. Deyə bilərsiniz ki, sizə bu işi bu qiymətə verəcəm və həmin işi müəyyən bir müddətdə mənə təhvil verəcəksin. Daha sonra həmin müştəri ilə danışaraq həmin qiymətin biraz daha üstünə, yəni biraz daha çoxunu təşkil etmək mümkündür. Təbii ki, bunlar hamısı zamanla olan şeylərdir, amma yeni başlayırsınızsa, yeni agentlik qurmuşsunuzsa, ilk öncə müştəriləri özünüz qəbul etməyiniz yaxşıdır. Bütün hər şey hazırsa, yəni sosial media hesablarınız və profilləriniz hazırsa, artıq heç bir ofis və yaxud başqa şeylərə ehtiyac qalmadan öz agentliyinizi qura bilərsiniz. Təbii ki, gələcəkdə işlər böyüsə, başqa sahələr yaransa və daha çox işçi almalı olsanız, onda ofisə ehtiyacınız olacaq. Müştərilərini cəlb etməyin bir neçə yolu var. Məsələn, əvvəl SMM olaraq işlədiyiniz müştərilərə daha sonra yenidən təşviqlər göndərərək onları öz agentliyinizə cəlb edə bilərsiniz. İkinci yol təbii ki, marketing vasitələrindən istifadə etməkdir. Məsələn, sosial media hesabları və yaxud pullu reklamlar. Bu pullu reklamlar da artıq siz SMM olaraq çalışdığınız müddətdə bunu sınaqdan keçirmiş olacaqsınız və artıq hədəfinizi necə hədəfləyə bilərsiniz, öz əsas müştərilərinizi necə tapa bilərsiniz, bunları artıq bilmiş olacaqsınız. Ona görə də bayaq qeyd etdiyim kimi, öncə SMM olaraq çalışmaqdan başlamaq lazımdır və özünüzü, öz biliklərinizi inkişaf etdirmək lazımdır ki, daha sonra bu səviyyəyə qədər işləri gətirib çıxara bilək. Müştəri cəlb etməyin daha bir yolu kontent yaradaraq müştəri cəlb etməkdir. Məsələn, TikTokda, Facebookda, Instagramda müştərilərinizin maraq dairələrinə uyğun məzmun yaradaraq paylaşımlar eləyərək onları cəlb edə bilərsiniz. Elə mən də bu üsuldan istifadə edirəm və bir çox müştərilər də mənim paylaşımlarımı gördüyünə və bəyəndiyinə görə mən də işbirliyi eləmək istəyir. Agentlik yaradarkən müştərilərə davamlı və keyfiyyətli xidmət göstərmək ən önəmli faktorlardan biridir. Yəni burada artıq bir agentliyiniz varsa, həmin müştərini itirmək sizin biznesiniz üçün əvvəlkindən daha ziyan ola bilər. Çünki əvvəl freelance olaraq çalışırdınızsa, indi artıq bir agentliyiniz var və bəzi işçiləriniz var. Təbii ki, əgər iş başlarda müştəriləriniz azdırsa və həmin işlərlə özünüzü görməyə vaxt çatdıra bilirsinizsə, əlavə işçi götürməyə ehtiyac yoxdur. Amma müştərilər çoxaldıqca artıq siz heç bir işə vaxt çatdıra bilməyəcəksiniz və sizin edəcəyiniz şey sadəcə müştərilərlə freelancerları əlaqələndirmək olacaq. Ona görə də bunu diqqətə çatdırmaq istəyirəm ki, müştərilərə keyfiyyətli və davamlı xidmət göstərməyə ehtiyacınız var. Məsələn, müştəri üçün bir dənə loqo hazırlasanız, çox güman ki, bir daha həmin loqonu dəyişməyə çalışanda və yaxud rebranding edəndə sizlə əlaqə saxlayacaq. Ya da başqa bir şirkət tapıb onunla əlaqə saxlayıb öz loqosunu düzəltdirəcək. Amma həmin müştərinin problemlərini həll eləsəniz və onlara dəyər qatsanız, artıq onlar biznesin növbəti mərhələlərində də sizlə əməkdaşlıq edəcəklər. Məsələn, onlara reklam xidmətləri göstərə bilərsiniz və yaxud website hosting xidmətləri göstərə bilərsiniz. Təbii ki, bunları siz etməsəniz də olar, başqa bir freelancer tapıb və yaxud işçi götürüb həmin insanlara bu işləri göndərmək mümkündür. Önəmli olan bir şey var ki, müştəriyə nə qədər çox keyfiyyətli və davamlı xidmət göstərsək, lifetime value deyilən LTV-ni artırmış oluruq. Yəni, bu bir müştəridən ömür boyu ala biləcəyimiz dəyərin miqdarıdır. Bayaq qeyd etdim ki, bu burada problemləri çözmək və dəyər qatmaq ən önəmli faktorlardan biridir. Bəs deyə bilərsiniz ki, problemlər hardadır və yaxud mən bu problemləri necə görə bilərəm? Bu problemləri demək olar ki, hər yerdə görmək mümkündür, ən yaxşısı da sosial media hesablarında. Məsələn, bəzi müştərilərin hesablarına daxil olduqda onların düzgün bir hesabı olmadığını və yaxud düzgün şəkildə reklam edə bildiklərini görmək mümkündür. Adicə, biosunun yaxşı düzənlənmədiyini və yaxud profil şəklinin yetərsiz olduğunu görmək mümkündür. Təbii ki, ətrafımızda bu cür bizneslər çoxdur və həmin bizneslər ya buna o qədər də önəm vermir, ya da ki, bunu heç ona deyən olmayıb. Ona görə də, əgər bunu ona deyən olmayıb,
olmayıbsa, siz bunu ona iç deyən şəxs ola bilərsiniz və bu problemi həll edən şəxs ola bilərsiniz. Ona görə də ətrafınızda, digər sosial mediada və hər yerdə bacarınız qədər boşluqlar tapmağa çalışın və həmin boşluqları, həmin problemləri öz həllərinizlə doldurmağa çalışın. Çünki nə qədər çox problemi həll eləsəniz, o qədər çox pul qazanacaqsınız. Agentliyinizi böyütdükdən sonra və işçilərinizi artırdıqdan sonra artıq web design, motion design, video edit, UX, UI design və başqa xidmətləri öz agentliyinizin tərkibinə daxil edə bilərsiniz. Təbii ki, bu biraz zaman alacaq və eləcə də sizin bacarıqlarınızdan və özünüz üzərində işləməyinizdən asılıdır. Hələ isə bu qədər. Ümid edirəm ki, faydalana biləcəyiniz bir video oldu. Başqa videolarda görüşmək biri ilə hələlik.